Salam, bu gün sizə Xırdalanda mərkəzi yolun yaxınlığında Avpark Yaşar kompleksinə çatmamış yolun sağ tərəfində əsas yoldan təqribi 350-400 metrlik məsafədə yeni bir 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Həyətinə rahatlıqla maşın yerləşir. Evin çöl fasadı görünüşünü gördünüz. Komisi və mətbəx meybeli quraşdırılıb, hazır gir yaşayır. Evdir, həyəti bu formadadır. Biz keçək evin içinə. Bura evimizin giriş hissəsidir. Koridor hissəsidir. İkinci mərtəbəyə qalxan pləncəndir. Girişdə sağda yerləşir belə bir geniş qonaq otağı. Qeyd edim ki, pəncərələrin qarşısı hər biri açıqdır, hər birinə gün işığı düşür. Sənəd kopçadır, evin də torpağında sənədi var. Tam mülkiyyət kopça. Bu da ise yerleşir mətbəx. Mətbəxdə işıq yanmadığı için biraz karanlık görsənə bilər. Üzürü sayın. Evimiz kuruq cüddaşla dişilib. Qeyd etdiyim kimi, komisi qurlaşdırılıb, mətbəx mebeli var, qazı suyu işığı daimidir. Birinci və ikinci mərtəbədə sanitar qovşağı var. Bu hissədə birinci mərtəbədə yerleşen sanitar qovşağıdır. Aksesuarlar qurlaşdırılıb və qalxaq ikinci mərtəbəyə. Evin qiyməti 65 bin manatdır. Real alıcılara endirim olacaq. Qeyd etdiyim kimi, əsas yoldan arası 350-400 metrlik məsafədə yerləşir. İkinci mərtəbəyə qalxdıq, belə bir koridordur. Burada belə bir yataq otağı yerləşir. Yataq otaqların hər biri işıqlıdır. Evdə hal-hazırda yaşayış yoxdur. Burada digər yataq otağı yerləşir. Otaqları həqiqətən də kifayət qədər genişdir. Və keçək digər 4-cü otağa. 2-ci mərtəbədə 3 yataq otağı yerləşir. 1 sanitar qovşağı. Təmiri də yaxşıdır. Qiymət barədə də məlumat verdim sizə. İkinci mərtəbədə olan sanitar qovşağında bütün aksesuarlar quraşdırılıb. Əlavə nə sualınız olsa nömrə olacaq, sən şurada ətraflı məlumat alıb. Gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.